Azərbaycan Respublikasının Müdafiə Nazirliyi Ermənistan kəşfiyyatçısını tutduqlarına görə güya xidmətdən ehtiyata buraxılan hərbi qulluqçular barədə sosial şəbəkələrdə yayılan məlumatlara münasibət bildirib. Nazirlik mətbuat xidmətindən bildiriblər ki, həmin hərbiçilərin güya erməni kəşfiyyatçısını tutduqlarına görə cəzalandırdıqları haqda deyilənlər yalandır, uydurmadır və ordu rəhbərliyinə qarşı böhtandır. Baş verənlərlə bağlı bunları bildiririk ki, bəzi hərbi qulluqçular Azərbaycan ordusunda smartfon tipli telefonlardan istifadənin qadağan olunması barədə müvafiq əmrin tələblərini kobud şəkildə pozublar. Belə ki, həmin hərbi qulluqçular ələ keçirilən Ermənistan kəşfiyyatçısının foto və video görüntülərini çəkərək yaxın qohumlarına göndəriblər. Nəticədə görüntülərin sosial şəbəkələrdə yayılmasına şərait yaradıblar. Faktla bağlı aparılan ilkin araşdırmaların nəticəsi olaraq təqsirkar hərbi qulluqçular xidmətdən ehtiyata buraxılıb və toplanan materiallar hüquqi qiymət verilməsi üçün hərbi prokurorluğa göndərilib. Hörmətli dostlar, Azərbaycanda arıçılığın məskəni olan Astaranın Miki kəndində yaşayan və təbii balı ilə bütün ölkədə məşhurlaşan arıçı Bəhram İbrahimovdan təbii bal sifariş edə bilərsiniz. Telefon nömrəsi 050 637 77 67 077 637 77 67. Xatırladaq ki, bütün ölkə ərazisinə çatdırılma pulsuzdur. Bakının azad olunmasının 102-ci il dönümü ilə əlaqədar sentyabrın 15-də Naxçıvanda və Gəncə şəhər üzərində Azərbaycan və Türkiyə hərbi hava qüvvələri aviasiya vasitələrinin nümunəvi uçuşları keçirilib. Bununla bağlı Müdafiə Nazirliyi görüntüləri paylaşıb. Uçuşlara hər iki ölkənin döyüş təyyarələri və helikopterləri cəlb edilib.